Bakının Sabunçu rayonunda ana və qızını güllələyən 1997-ci il təvəllüdlü Sabir Qədimovun cinayət işi üzrə məhkəmə prosesi davam edir. Son Feberol Çen Örtəza istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Rasim Sadıqovun sədrliyi ilə keçiriləcək növbəti məhkəmə prosesi aprel ayının 5-nə təyin olunur. İttihama görə, ötən il mayın 31-də Sabunçu rayonunun Balaxanı qəsəbəsində Sabir Qədimov münaqişə zəminində tüfəngdən açdığı atəşlə 17 yaşlı tanışı Aytən və onun 55 yaşlı anası Esmira Cəfərovalara xəsarət yetirib və hadisə yerini tərk edib. Xəstəxanaya yerləşdirilən Aytən orada ölüb. Anasına tibbi yardım göstərilib. Onun həyatını xilas etmək mümkün olub. İlkin araşdırmalar zamanı qanlı cinayətin münaqişə zəminində törədildiyi məlum olur. Belə ki, bir müddət əvvəl Aytənlə Sabir arasında münasibətlər yaranıb və gənc oğlan qıza onunla nişanlanacağını deyib. Lakin sonradan onların arasındakı münasibətlər pozulub və Sabir qızı Dilin evinə elçi göndərməkdən imtina edib. Oğlanın bu qərarı qarşı tərəfi hiddətləndirib və 17 yaşlı Aytən Sabirə zəng edib. Həmin zəngdən sonra 21 yaşlı oğlan babasından qalan tüfəngi götürərək yaşadığı evin yaxınlığında yerləşən Aytən Cəfərova Gilin evinə gəlib. O, qızı güllələmək istəyərkən Aytənin anası Esmira Cəfərova özünü qabağa verib. Nəticədə ana və qızı güllə yaraları alıb. Lakin xəstəxanaya çatdırılan 17 yaşlı Aytənin həyatını xilas etmək mümkün olmayıb. Bildirilir ki, qızı güllələməyə gələn 21 yaşlı Sabir 2 dəfə atəş açıb. O, hadisədən sonra uzaqlaşsa da, sonradan polis bölməsinə gedib.